Son illər Bakının ən böyük və təntənəli musiqi festivallarından hesab olunan Jaray bu il də təxirə salınıb. Bu barədə məlumatı festivalın rəhbəri və təşkilatçısı Əmin Ağalarov özü verib. Bildirib ki, səbəb dünyada mövcud olan çətin və son dərəcə gərgin vəziyyətlə bağlıdır. Pandemiya ilə əlaqədar 2020-ci ildə də təxirə salınan musiqi tədbiri ötən il Moskvada reallaşmışdı. Qeyd etdik ki, Jaray ilk dəfə 2016-cı il 9-10 iyul tarixində Bakıda keçirilib və 2020-ci ilə qədər ənənəvi olaraq təşkil edilib.